Baxın, görürsünüz ki, xalq istəsə hər şeyə nail ola bilər. Yəni, cavanlarda normal təhsilini bitirirlər, iş yoxdur. Məcbur olurlar, çıxırlar ya Rusiyaya gedirlər və yaxud da ki, hansısa dolayı yollarla xarici ölkələrə üst tuturlar. Nəyə görə? İşləyən də bilirsiniz, 12 saat iş rejimi eləyiblər. 12 saat. Təsəvvür edin ki, bu insan ancaq yatmaqdan yatmağa gedir evə. Artıq heç nə fikirləşə bilmir. Məmurların biri yox, bəlkə milyon villası var. Təkcə Azərbaycanda deyil, İngiltərədə, xaricidə, xarici ölkələrdə villaları var. Çünki səhər bilirlər ki, burada Azərbaycanda onları çevirəndən sonra inşallah üst tutacaqlar xaricə, xaricdə gedib qalacaqlar. İnsanlar təngə gəlib, banklar insanları yıxıb sürüyüblər. Bankların əlindən, inanın, demək olar ki, hər gün intihar hadisəsi var. Bank borcuna görə hər gün intihar hadisəsi var. Mitinglərə də çıxırsan, insanlara təzyiq edirlər, hətta icazə belə alır. Öncədən razılaşdırılmış miting keçirilir. Azərsəs şirkəti, Baksəs şirkəti, Narmobile, vətəndaşların deməli, mobil telefonlarını dinləməyə qoyublar. Mobil telefonlarının deməli, nömrələrini təqdim eləyiblər polisə. Bu, hansı qanuna sığır? Deməli, yanvarın 19-cu mitingdə hökumət böyük təlaşa düşdü, hakimiyyət böyük təlaşa düşdü, 26-cı mitingində icazə vermədi. Yəni, hətta 19-cu mitingində öncə belə əsas fəalları, təşkilatçıları, həbs olundu və ondan sonra da yenə həbslər başlandı. Ən yaralı Azərbaycan, ən yaralı yeri məhkəmə sistemidir. Ya insanı evindən gəlib oğurlayıb aparırlar gecə yatdığı yerdə. Üzr istəyirəm, yəni ya, belə gecə paltarı ilə gəlib evindən oğurlayıb aparırlar. Bu insan hələ bilmir nə baş verdiyini. Gedir gözünü məhkəmədə açır. Boynuna qoyurlar ki, polisə müqavimət göstərmişsən. O polis heç bəlkə yuxusunda da görməyib bu insan. Bu hakimiyyət insan oğrusudur bir sözlə. Hakimiyyət deyil, ancaq quldurluq gəlir əlindən, ancaq oğurluq gəlir əlindən. Əvvəl o cibimizi talayırdılar, malımızı, mülkümüzü talayırdılar. İndi də özümüzü oğurlayırlar. Bu yaxınlarda sosial partlayış mən gözləyirəm. Çünki biz hamı narazıdır, hamı narazıdır. O deyir, su meymunun boğazına çatanda öz balasını qoyacaq ayağının altına. Bir ölkəyə ki, İlham Əliyev kimi diktator rəhbərliyi eləyir. İlham Əliyev kimdir? Güya olanlardan xəbəri yoxdur. Deyirlər ki, İlhamın heç nədən xəbəri yoxdur. Laf yaxşı xəbəri var, hər şeydən də xəbəri var. Çünki hər şeyin başında İlham Əliyev özü durur.